Ümumdünya Ətraf Mühit Günü ilə əlaqədar İdeya İctimai Birliyi və Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin təşkilatçılığı ilə Novxanı Çimərliyində ənənəvi təmizlik aksiyası keçirilib. BMT-nin dəniz tullantıları üzrə qlobal əməkdaşlıq proqramı çərçivəsində baş tutan aksiyada 200-dən çox könüllü iştirak edib. Aksiya başa çatdıqdan sonra yığılan tullantılar xüsusi maşınlarda Balaxanı bərk məişət tullantılarının çeşidləmə zavoduna təhvil veriləcək. Aksiyanın əsas məqsədi ondan ibarətdir ki, ictimaiyyəti, gəncləri bu məsələyə cəlb eləyib və təmizliyin qorunmasını, ekologiyanın qorunmasını, ümumiyyətlə bu sahillərin çirk olması nə dərəcədə ekologiyaya zərər vurmasını bu gənclərə nümayiş etdirməkdir, göstərməkdir. Hər bir insan öz üzərində məsuliyyət hiss etməlidir. Hər bir insan çimərliyə gələndə, istirahət eləyəndə, hansısa bir bərk məişət tullantısı yarananda onda o dərhal o tullantını tullantı qutusuna atmalıdır və o ya təkrar emala getməlidir, ya utilizasiyaya getməlidir. Yəni bu bərk məişət tullantısı yerə, çimərliyə, suya atılmamalıdır. Yəni əsas məqsəd bundan ibarətdir.